Salam, hər vaxtınız xeyir olsun dəyərli kanal izləyicilərimiz. Bugün Binəqədidə məktəbin yanında, xəstəxananın düz yanında marşrutla bir 100 metr asfaltlı küçədə belə bir gözəl 6 qarajlı, podvallı, 4 otaqlı çıxdı satışa tam təmirli bir evdir. Qoşadaş kürsülü sənəd bələdiyyə sənədidir. Gördüyünüz kimi evimizin çöl görünüşü ilə sizləri tanış eləyəcəm dəyərli izləyicilərimiz. Bax burada, bura evimizin çöl görünüşüdür dəyərli izləyicilərimiz. Gördüyünüz kimi rahatçılıqla 2 maşın daxil ola bilir dəyərli izləyicilərimiz. Ev çox gözəl tikilib. Kəmər, beton, qoşadaş, belə bir cam balkonu. Buradan daxil olacağım evimizin podvalı ilə sizləri tanış eləyəcəm. Gördüyünüz kimi evimizin zirzəmisinə hər bir otağının içərisindən keçmək rahat, yəni rahat boydur. Rahat şəkildə ayaq üstə dura bilirsən dəyərli izləyicilərimiz. Gördüyünüz kimi evimiz qoşadaş, super tikilişə bir malikdir. Buradan isə daxil olacağım evimizin sizlərə dəhlizini tanış eləyəcəm. Gördüyünüz kimi. Bax o gördüyünüz dəyərli izləyicilərimiz məktəbdir. Bağça, məktəb, xəstəxanadır. Bax o gördüyünüz bina. Burada cam balkondur gördüyünüz kimi. Buradan daxil olacağım evimizin koridoru ilə tanış eləyəcəm sizi. Dəyərli izləyicilərimiz. Bura isə evimizin geniş bir qonaq otağıdır. Çox super tikilib. Evin tikilişinə söz ola bilməz dəyərli izləyicilərimiz. Deməli marşrutlarla 100 metr 100 metr məsafədə yerləşir. Gördüyünüz kimi yenə qeyd edirəm, o xəstəxananın yanından, məktəbin yanından 165-100 çox marşrutlar keçir dəyərli izləyicilərimiz. Bura evimizin qonaq otağıdır. Gördüyünüz kimi tavan hündürlüyü 3,10-dur dəyərli izləyicilərimiz. Ev çox gözəl dizaynerlə tikilib. Bura qonaq otağı idi. Buradan isə sizləri tanış edəcəm evimizin geniş bir yataq otağı ilə. Çox geniş, səliqəli tikilişə malikdir. Evimizin qiymətini öncədən qeyd edeyim. 115 min manata deyilir. Real müştəriyə endirim olunacaq. 100% ev sahibi tərəfindən endirim olunacaq. 4 otaqdan ibarətdir. Bura isə evimizin mətbəxidir. Dəyərli izləyicilər, geniş mətbəxi var. Qiymət qeyd olunub, sənəd qeyd olunub, bələdiyyə sənədidir. Baxarkən abunə olun ki, yeni çıxan evlərdən xəbərdar olasınız. Sizin də satışda əmlakınız varsa, bizlərə müraciət eləyin, əmlakınızın satışına kömək eləyək. Buradan isə yenə daxil olacağım evimizin belə bir geniş spalni otağıdır. Olar kvadratı 4-ün 3,50-yə. Əstəğfurullah, 5-in 3,50-yə. 5-in 3,50-yədir dəyərli izləyicilərimiz. Geniş bir evdir. Çox super yerləşmə yeri superdir. Qiymət də çox superdir. Bura isə bir yataq otağıdır. Detisk otağı deyirik dəyərli izləyicilərimiz. Bu hardasa 4-ün 3 yarımıdır. Detisk otağıdır. Qiymət çox super qiymətdir. Yerləşmə yeri heç demək olar ki, superin superidir. Marşrutdan düşdün 100 metr asfaltlı. Bura isə sanitar qovşağıdır, sanuzellərin bir yerdə gördüyünüz kimi. Kombi sisteminə kimi çəkilib dəyərli izləyicilərimiz. Evimizin qiyməti qeyd olunub, sənəd qeyd olunub. Bura balkonudur evimizin. Gördüyünüz kimi həyət yanı sahəsi ilə tanış eləyəcəm. Qoşadaş, kürsü, kəmər, beton. Sizin də satışda əmlakınız varsa bizlərə müraciət eləyin, əmlakınızın satışına kömək eləyək. Əlaqə nömrəmiz 070 321 12 12-dir. Səhifədə nömrəmiz qeyd olunub. Kimin ki evi, obyekti, torpağı satmaq istəyirsə, bizim bu nömrəyə buyursun, müraciət eləsin, əmlakınızın satışına kömək eləyək. Ev çox super yerdə yerləşir. Yerləşmə yeri yenə qeyd edirəm. 4 dənə marşrut evin tam yaxınlığından gedir. Ticarət mərkəzi, Oba market, Al market hamısı evin tam yaxınlığındadır. Xırdavat düz qapının evimizin çəkiliş elədiyimiz evin qapısının düz ağzıdır. Xırdavat yüngül bir mağazindir. Qiymət qeyd olunub, sənəd qeyd olunub dəyərli izləyicilərimiz. Təcili satılır. Qiymətdə razılaşma olacaq. Evimizin qaz, su, işıq, sayğacları hamısı mövcuddur. Qoyulub hamısı. Təcili satılır. Yəni bu evi keçmək lazım deyil, dəyərli izləyicilər. Kimə ev lazımdırsa, bizim nömrə ilə əlaqə saxlasın. Bu evi əldən qaçırtmasın. Bura yenə həyət yanı sahəsidir, balkonu. Yerləşmə yeri çox super yerdədir. Gördüyünüz kimi dəyərli izləyicilərimiz, çox super yerləşmə yeri. Qiymət qeyd olunub. Qaz, su, işıq hamısı var. Padval gördüyünüz kimi rahat şəkildə gəzə bilirsiniz. Kanalizasiyası, qazı, işığı, suyu, sayğacları hamısı. Bax gördüyünüz kimi bax bu betonları görürsünüz dəyərli izləyicilər. Kəmərinə kimi var. Qiymət qeyd olunub. Sənəd qeyd olunub. Təcili satılır. Gördüyünüz kimi. Evin çöl görünüşü də, yerləşmə yeri çox superdir. Baxarkən abunə olun ki, yeni çıxan evlərdən xəbərdar olasınız. Sizin də satışda əmlakınız varsa, nömrəmizlə əlaqə saxlayın. Əmlakınızın satışına kömək eləyək. Diqqətinizə görə çox sağ olun.